Ay, qəsa salam. Bu gün də sizə Don Faberlicin, yəni Faberlicom-un istifadə etdim məhsullar haqqında məlumat verəcəm qızlar. Əslində çox məhsullarını istifadə etmişəm. Çox xeyirlər olsun ki, kataloq da yoxdur üstümdəki. Orda heç hamısı izah eləmiş sizə, amma əlimdə olanları izah eləyəcəm. Burada yoxdur soba və pirtələr üçün olan məhsul. Yəni onun tərfi ehtiyacı yoxdur məncə. Ə, Azərbaycanda 90% xanımlar xəbəri var o məhsuldan, keyfiyyətindən. Sonram unital üçün olan məhsullar istifadə etmişəm, həm Greenlini, həm də e, Faberlicoma məhsulunu çox gözəldir. E, i̇kisindən də razı qalmışam. Sonra maye sabunların bütün çeşidlərini istifadə etmişəm. Qabriyeyan vasitələrin bütün çeşidlərini istifadə etmişəm. Yəni çoxdur həqiqətən. Greenlee-nin məsələn paraşoku yoxdur burada. Çox gözəl idi, qiymətinə dəyərdi. Sonra Greenlee-nin e, ləkə çıxarsını tam istifadə etmişəm. Çox gözəldir. E, və bir çox bir çox məhsullar var ki, yadıma düşmür indi hansılar var. Yəni onların heç birindən mənim şikayətim olmayıb. Ümumiyyətlə Faberlicom-un bir e, paltar üçün kondisionerini sevmədim, çünki e, paltarlarda sürüşkənlik var idi və ya mən səhv e, istifadə etmişəm bəlkə. Çünki ən çox e, satılan məhsullardandır olar da. Bir də bu məhsuldan razı qalmadım niyə görə? Bu artıq bitib da bu məhsul ə, ləkə çıxarıcıdır amma paraşoqla bir yerdə tökdükdə təhqətlə dərəcədə köpük verirdi ya mənə gələn məhsul ə, içində başqa bir şey vardı bəlkə də paltar yuyucu paltar yumaq üçün ə, vasitələr var belə qablarda bəlkə naqleykalar səhv düşüb bilmirəm Əgər siz bundan istifadə etmisinizsə, kommentdə yazın zəhmət olmasa. Sizdə də bu qədər köpük verirmi? Çünki bir iş dəfə olaraq ə, istifadə etdikdə təsəvvür edin paltaryuyanın köpüyünü təmizləmək mümkün deyildi. O qədər köpük vermişdi. Yəni normal tökdüyüm paraşoq və bu dəhşətli dərəcədə köpük vermişdi və bir gün mən paltaryuyanı təmizlədim. Amma tək tökdüyüdə ləkə çıxarıcı kimi bilmirəm necə təsir göstərirdi amma paraşok kimi çox qəşəng idi və nəhayət bitirdim. Bunu hərçə 2-3 ay bundan əvvəl götürmüşdüm. Az-az istifadə eləyirdim, o köpük verdiyinə görə. Bəlkə məndə belə gəl, bilmirəm. İndi qızlar yəqin ki kim istifadə eləyibsə kommentdə yazacaq. Biz də oxuyarıq. Amma Fabelicon məsələn belə ləkə çıxarıcısını istifadə etmişəm. Ümumi rəngli paltarlara belə istifadə etdikdə qızar çox yaxşı təsir göstədir. Şikayətim yoxdur, yəni. Ən gözəl ləkə çıxarıcı sprey idi. Bundan məndə həmişə biri istifadədə olur, bir zapasda olur, çünki elə olur ki, endirimlə gəlmir və bu mənəcə anaların ən gözəl ə, köməkçisi ola bilər. Deməli, paltarda yağ ləkəsi qalabsə, məsələn, normal paraşüt onu aparmır. E, Paltar təmizdir, amma yağ ləkəsi qalır. Bu, aparır. E, Uşağın öz məktəbə gedirsə, bağçaya gedirsə, paltarlarının çox güman ki, yazır və ya ruscanın izi düşür, onu da aparır. E, keçən əfə xalçada yemək tökülmüşdür, uşaq əlindən tökmüşdür, sarı ləkə qalmışdı ağ e, xalçanın üstündə. Gözəp bir cəhdə vurdum həmin ləkənin üstünə 2 dəqiqədən sonra yağ sarfət gənal sildim. Elə bilirsiz ki, təzə yuyulmuş kimi bir şey oldu. Yəni bunu istifadə etmədiyim yer yoxdur. Hətta ə, divanın üstündə parça dəyər, divan və yaxud parça deyilsə, belə dəridirsə divanın üstündə istifadə etmişəm. Çox qəşəng təmizləyib. Sonra məndə mebelin başlıqları dəridəndir və ağ rəngindədir tozu demirəm, tozu adi silməyə ilə gedir, amma uşaqlar onu planmasterla yazmışdılar. Düzdür, tam belə əvvəlki vəziyyətinə qaytarmadı, amma super təmizlədi. Yəni bundan həqiqətən hər bir xanımda olmalı, xüsusən də əgər uşaqlarınız varsa. Saymaqla bitməyən e, necə deyim, istifadə qaydaları var. Sonra bir də belə bir ləkə çıxarıcı var. Deyəcəksiniz, nə qədər ləkə çıxarıcı istifadə elə? Qızlar, evdə iki uşaq var və çox dəzəldilər. Allah sağsalasın hamının balasını. E, amma lazım olur. Bu e, ləkə çıxarıcı karandaşdır. Hə, bunun istifadə qaydasını deyim qızlar. E, deməli, bu paltar yuyana tökülür, e, paraşokla bir yerdə və əm e, yə olur. Yəni böyük bir istifadə qaydası yoxdur. E, spreyi vururuq paltara və yaxud hara vurursunuzsa, yəni ləkə çıxaracağı kimi 5 e, dəqiqə sonra silirik. Əgər necə deyim, paltarı yuana atacaqsınızsa paltarları, onda yuyuruq paltarları. Yox, xalsadır, dər məmulatlarıdır və sair belə bir şey. Hətta ayaqqablar qızda, əgər ağ ayaqqablarınız varsa, Super köməkçidir bu. Əvvəllər ayaqqabını paraşoqlayırdım. Onun ə, quruması günlər çəkirdi, amma indi sadəcə bir neçə bu sprey vururam və 5 dəqiqə sonra yağ sarfətkeynən silib qurulayıram, olur çiçək kimi. Yəni belə. Bu karandaşsa istifadə qaydası biraz gəliz deyim. Demə bu mən istifadə etmişəm qızlar. Deməli bitdikcə bunun ə, bir nakleykasını qoparırıq. Hamsını qopartmırıq çünki. Sonra paltarın ləkə olan hissəsini. Bu spreydən fərqi nədir? Bu qurumuş ləkələri belə aparır, amma ə, rəngli paltarlarda biraz ehtiyatlı olmaq lazımdır. Görünməyən bir hissəsində yoxlayın çünki ə, rəngi çıxara bilər. Mən oğlumun köynlərində prob eləmişəm və ə, yadımdan çıxdı görünməyən hissəsində yoxlamaq ə, rəngi aparır. Yəni istifadə qaydası necədir? Ə, paltarın ləkəli olan hissəsini az az isladırıq və karandaşın başlığını da isladırıq. Həmin yerə o vuruq 1 dəqiqə, 2 dəqiqə saxlayırıq. Sonra həmin parçanı ovuruq. Əgər ə, tam çıxmasa yenidən istifadə edirik. Ə, karandaşla işimiz bitdikdən sonra karandaşın istifadə olunan hissəsini sarfətqə ilə qurulayırıq və yenidən quru formada ə, yaxşı olar ki, qabında saxlayasınız. Bu da çox qəşəng bir məhsuldur. Ə, bu ə, sabunlardan niyə xoşum gəlir, qızlar? Həm ucuzdur, həm keyfiyyətlidir. Düzdür, deyəcəksiniz 1 manat 50 qəpiyədə 1 litr maye sabun almaq olar. Qızlar, təsəvvür edin ki, bu məhsul onlardan daha çox köpüklənir və sizin verdiyiniz o 1 mat 50 qəpiyəlik sabun bunun heç 1/4 e, hissəsi qədər deyil. E, yəni keyfiyyət cəhətdən. Əlləri qurutmur, e, xüsusən də e, mətbəxdə xanımlarımız məsələn balıq təmizləyirsiniz, ət yuyursunuz və s. və elə xır e, əldə olan qoxunu da aparır. Çox sevirəm bu məhsulu. Bütün çəkilərlə də olub məndə. İndi hələ-hazırda 2 çeşidi var. Bir hamamda, biri mətbəxdə. Bunları da çəkim qırağa vələ qoyum. Sonra ə, hava təmizləyici Greenline məhsulunu istifadə eləyirəm. Bundan qabaqda Faberlicom-un hava təmizləyicisini istifadə edirdim. Bunların ən gözəl cəhəti nədir? Allergik reaksiya vermir, boğazı qaşındırmır tərkibində toz yoxdur. Yəni normal bu marketdə satılan hava təmizləyicilərini alırıq, vururuq havaya və özümüz boğuluruq. Sanki toz buraxır havaya. Bu elə deyil, bu sulu olan hava təmizləyicidir. Aerik reaksiya vermir. Astmalı olan xəstələrə heç bir ə, ə, əks təsiri yoxdur. Ona görə çox xoşum gəlir və qoxu çox qalmır. Neytral qoxudur, azacıq sitruslu ə iki forması var bunun. Məndə akvatik, biri də var sitruslu, amma məncə bundan da sitrus iyi gəlir azacıq. Vurursunuz, anında qoxunu neytrallaşdırır və 1-2 dəqiqə qoxunu hiss edirsiniz. Yəni öz qoxusunu. Sonram o da kətir gedir. Sonra qabuyan vasitələrin bütün çəkilərini istifadə eləmişəm. Ə, elələri var biraz durudur amma bu ikisi çox qatı olanlardır. Artıq bunlardan istifadə eləyirəm. E, almalı. Bir də var e, malina aldı səf eləmirəm şə qırmızı olan. O da qəşəngdir. Yəni hansı endirimə çürsə onları götürürəm. Bu artıq bitir. Bunu işlədəcəm. E, niyə görə bunları seçirəm? Niyə görə marketdən almıram? Çünki əvvəl feridən istifadə edirdim. Sonra e, birvari idi, nəyisidir yadımdan çıxdı adı. Ondan istifadə etmişdim. Fərqləri nədir? Bu qablardan təmiz yuyulur, qızlar. O biri məhsulları istifadə etdikdə qab yaşkən əlimizi vururuq və sürüşür qablar əlimizdən. Niyə görə? Çünki məhsul tam təmizlənməyib, o bizim mədə bağırsağımıza gedir və e, buraxın özünüzü uşaqlara çox-çox ziyan də elə məhsullar çünki bağırsaq florasını məhv eləyir, mədəni xarab eləyir və sair və elə xır. Ona görə bu məhsulları mən neçə illərdir artıq istifadə edirəm. Tək qablar üçün deyil, meyvə tərəvəzdə yuyuram. 0 e, plusu gördüyünüz kimi e, uşaq doğulduqdan sonra e, qabını, qaşığını, butulkaşını, sosqasını e, da yuya bilərsiz bununla. E, şüşə və güzgü təmizləyici qızlar. Belə göstərim. Başlığı kilidlənir, yəni uşaqlar üçün təhlükəsizdir. Ə, bir tək nəyindən xoşum gəlmir. Vurduqdan sonra adamı biraz boğur. Düzdür, obirsi, ə, o birisi şüşə təmizləyicilər də o formadadır. Yəni normal şüşə təmizləyicidən bir fərqi yoxdur. Belə deyim sadəcə çox gedir məndə. Şüşələr demək olar ki, bununla onsuz təmizləmirəm. Şüşələri e, ya qavuyan şampundan təmizləyirəm, çünki yağa çox yaxşı aparır. E, ya da adi dəsmalla təmizləyirəm. Ona görə tək də mebellərimin üstün bir də güzdüləri e, təmizləyirəm bununla. Qızlar bunun kilidini göstərmədim sizə. Bunun kilidi var belə. Bağlayırsınız və uşaq aça bilmir. Sonram nə qaldı? Bu kremən xoşum gəlmədi. Artıq 2 ilə yaxın ki bu məndədir, amma istifadə ə, çox məhdud sayda eləyirəm. Ə, 250 millidir. Ə, millilərin heç birini demədim qızlar. Kataloqdan tapıb baxa bilərsiniz. Yəni video uzun olmasın deyə geri qayıtmayacam. Deməli, dəmir səthləri təmizləmək üçündür. Mən Uvanyki təmizləməyə çalışdım, bununla heç bir ə, gözəl bir necə deyim təsirini görmədim. Belə dəmir qazanlar var məndə. Onları təmizləməyə çalışdım. Amma içini deyil, çünki bu kimyəvi maddələrlə içəyə vurmağınız məsləhət görmür. Üstünü təmizləməyə çalışdım altını. Yəni normal bir şeydir, krem tərkibli. O qədər belə necə deyim lazımlıq kimi hiss eləmədim evdə. Və sonda paraşoklar. Məndə Greenline-də paraşoku olub qızlar. Greenline paraşoku daha yaxşı idi, amma bahadır. İndi isə Faberlicom-un paraşokunu istifadə edirəm. Həmişə universal götürürəm. Bu 3 formadadır. Ə, hətta 4 formadadır. Biri ə, rəngli paltarlar üçün. Biri ümumiyyətlə universaldir, qoxusu yoxdur və biri belədir, biri də Alpiskin hesab elə bir şeydir. Əvvəllər yəni paltaryan təzədirsə, onda ə, azacıq bəsilir paltaryana. Yox, paltaryan köhnədirsə, məndə artıq 8 ildir işləyir. Və ərp yığıldıqdan sonra paraşoq çox az təsir göstədir. Ona görə əvvəl məsələn yarım qaşıq ə, paraşoq tökürdümsə, indi 2 qaşıq tökürəm və eyni nəticəni alıram. Ona görə indi mən ucuz duş jellərindən istifadə eləyirəm. Quş jel daha yaxşı ə qənaətli olur. Amma əgər körpə uşağınız varsa qızlar, ə, mən artıq 40 günü çıxdıqdan sonra uşaqların paltarlarını həmin bu paraşokla yuyuram, heç bir allergik reaksiya vermir, ə, uşağın dərsinə pis təsir göstərmir. Ona görə əgər körpəniz varsa bu paraşoku mətləc görərdim. Bu qədər qızlar. Əslində video çox uzun ola bilərdi. Sadəcə məndə olan məhsullar indi bu qədərdi. Bitdikcən atmışam qablarını, heyflər olsun. Ee, bir də bunu xatırladım. Kimdə bu məhsuldan olubsa istifadə edibsə, mənə zəhmət olmasa kommentlərdə məlumat verər. Bu qədər, hələlik.